İndi təqdim edəcəyimiz mahnı isə Harda Sanadlanır. Musiqisi Səid Rüstəmova, sözləri isə Təlhət Əyyubova aid olan ötən əsrin 50-ci illərində yaranmış bir nəğmədən söhbət gedir. Ümumiyyətlə, mahnı janrı Səid Rüstəmovun əsas janrıdır desə heç də yanılmarıq və o canı ilə, qanı ilə xalq musiqisinə bağlı olan bir bəstəkar olub. Dahi Üzeyir bəydən təhsil alıb, özü isə sənətə tar ifaçısı kimi gəlib. Yəni onun gözəl mahnılarında həmin Üzeyir Hacıbəyli stilistikası duyulur. Onun təsiri hiss olunur və xalq musiqisinə bağlılığı sezilir. O ki, qaldı Təlhət Əyyubova. Bu şair həm də tərcüməçi idi. Eyni zamanda gözəl şeirləri ilə seçilərdi. Bir çox bəstəkarlarımız, tutaq ki, Fikrət Əmirov, Səid Rüstəmov, Rauf Hacıyev kimi bizim bəstəkarlarımız onun sözlərinə gözəl mahnılar yazıblar vaxtı ilə. Hardasan mahnısına gəldikdə isə, mahnı 1956-cı ildə yazılır və Səid Rüstəmovun sevimli ifaçılarına olan Şövkət Ələkbərovanın ifasında səslənir. Həmin vaxtlarda əsası elə müəllimi Üzeyir Hacıbəyli tərəfindən qoyulan, daha sonra isə elə bəstəkarın öz adını daşıyan, bu gün də onun adını daşıyır Səid Rüstəmov adına Xalq Çalğı Alətləri Orkestrindən söhbət gedir. Ehtimal etmək olardı ki, Şövkət xanım həmin orkestrin müşahidi ilə bunu ifa edəcək, amma o cür olmur. Çox maraqlıdır ki, o bu mahnını Tofiq Əhmədovun rəhbərliyi etdiyi Estrada Simfonik Orkestrinin tərkibindəki bir kvartetlə ifa edir, həmin kvartetin müşahidi ilə. Eyni ildə də Nərminə Məmmədova, daha bir bizim gözəl ifaçımız həmin mahnını ifa edir. Amma daha sonralar, ötən əsrin 70-ci illərində Şövkət Ələkbərova məhz Xalq Çalğı Alətləri Orkestrinin müşahidi ilə də Hardasan nəğməsini ifa edir. Bundan əlavə Flora Kərimova, Frəngiz Əhmədova, Gülağa Məmmədov, Akif İslamzadə kimi sənətkarlarımız sözü gedən nəğməyə müraciət ediblər. Akif müəllim yeri gəlmişkən bu mahnını həm Estrada Orkestrinin müşahidi ilə, həm də Xalq Çalğı Alətləri Orkestrinin müşahidi ilə vaxtilə ifa etmişdi. Bu mahnının, bu gözəl nəğmənin instrumental versiyaları da mövcuddur. Özü də bu mahnı nəinki Azərbaycanda, Türkiyədə də, Cənubi Azərbaycanda da çox populyardır. Biz isə hal-hazırda sözü gedən nəğməyə ilə onun ilk ifaçısının ifasında qulaq asacağıq, Şövkət Ələkbərovanın ifasında.